Bariz qaldı ha. Mən göz alam. Çox sağ ol. Mərd ol. Gülləri niyə qopardırsan? Alma yığılanda. Niyə? Ataya verəcəm. Ataya verəsən? Ha. Axı gülləri analara verirlər. Sən ataya vermək istəyirsən? Yaxşı edirsən, verəsən. Ay, üstü getdi. Can. Neş. Can. Cibinə niyə qoyursan? Qoyum da. İtməsin deyə. Yox. Can. Çıx üstündə hoppan. Üstündə dayan hoppan. Can iliş. Səndən biraz böyük uşaqlar üçün də axı. Sən hələ balacasan da yıxılarsan. Balaca deyiləm, böyükəm. Onda çıx. Böyüksənsə çıx. Böyük uşaqlar özləri çıxır axı onun üstünə. Dırmaşırlar deyə yuxarıya. Deyə ora. Sən məni gəl qalın. Yaxşı. Qorxma, qorxma, gəl. Popunu ağrıtdı. Sən niyə çox qorxa getdin ki? Niyə mən saxlayım, sən otur. Otur, oturdun. Ay, sən indi gəllə. Çox eləmə, çox eləmə. Bacarmırsan. Bayaq yeşən yerləmişdin, indi ayaqlarını bıraq gəl. Ay, sağ ol. Ay, sağ ol, elə yavaş-yavaş yerlən.
Çox. Ona qalıb yerləndi. Yenə? Gözlə. Nəstəyə bulaşdıyam. Oru hündürdü axı, qorxuram, yıxılarsan. Bula. Orada otura bilərsən sən. Gözlə. Apa. Möhkəm tutan, yaxşı? Düşürüm. Düşürüm? Düşürüm? Hı. John Bear. John Bear. Mübariz o hündür de yıxılarsan onunla. Korkur ama bu biraz. Ve cayıp nerede bu anda? Kaldı da. Dünga. Ben buraya çıkıyorum. Düşürüm. Hoppa. Ehtiyatlı olun onlar. Bak bayağı yıkılmıştı. Acım. Sən heç düzgün oturmamsan. Ay, sağ ol. Bax, elə otur, yavaş-yavaş eylən. Aferin. Lütfü, sən burada heç yerlənmə, mübariz. Ağa popon üstə. Nəbətinə də deyilir. Yo, yo, yo. Uşu oradan yıxılsan, lap pis ağrıdacaq. Mən ora çıxardan mənəm səni. Mən çıxıram, ora çıxıram. Ya, çıxa bilirsənsə, çıx. Sən məni çıxar. Yo, mən qorxuram. Çıxarda bilmərəm. Yıxılarsan. Qoy, görün burada. Buradan çıx istəyirsən. Baba. Gəl buradan. Amma buradan da yıxılarsan, yet olsun. Mən çıxardım, səni düşürdüm, ha, ola. Gəl. Hop, səni qoyun burada, ala. Gəl, indi ehtiyatlı ol, yıxılın. Düşəndə mənə dəyərsən, düşəndə. Getmə, getmə, mübariz oradan yıxılarsan, otur orada, getmə, otur orada. Oturmama şəkli içərsən. Mübariz, ehtiyatlı ol. Gəlib buradan düşə bilərsən. Mübariz qaldı, ha? Hə. Mən göz alalım. Gəl, hə, mübariz qaldı. Mərd ol. Mərd. Oh, gəl. Gəl. Bir burdan tutup burdan. Gəl, portuna gəl. Mən əlim tutmuşum. Gəl, portuna gəl. Valla. Gəl, gəl. Bak, bak. Thank you.
Yiyeceğim. Mübariz çok çıkmayı kılarsan. Gel yavaş yavaş gel. Gel. Ne? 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 Ne?